Salam hörmətli izləyicilər, hər kəsi xoş gördük. Deməli, Bakı şəhəri Kürdəxanı qəsəbəsində 4 hektar yarım torpaq sahəsi satılır. 3 hektar yarımı sənədləndir, 1 hektarı isə aktlandır. Gördüyünüz kimi həmin ərazini mən sizə çəkib göstərirəm. Hal-hazırda bu ərazi satılır. 4 hektar yarımdır. Burada 400 başlıq qoyun üçün kökətmə yeri var. Gördüyünüz kimi çox gözəl yerdədir, yəni sentralı yerdədir. Həmin bu ərazi satılır. İstəyən olsa əlaqə saxlasın. Düzdür, burada fermada tikmək olar, parnikdə salmaq olar. Hal-hazırda gördüyünüz kimi parniklər də orada salınıb. Yəni istifadəyə verilib. Deməli, burada parnikdə yaxşı inkişaf elətdirmək olar. Yəni torpaq yaxşıdır. Mümbütdür, gözəldir. Gördüyünüz kimi bu torpaqları əkmək də olar, ferma kimi ferma tikib istifadə etmək də olar. Yəni, istəyən olsa əlaqə saxlasın, hal-hazırda gördüyünüz ərazidir. 4 hektar yarımdır, 3 hektar yarımı sənədləndir, 1 hektarı isə aktlandır. İstəyən olsa əlaqə saxlasın bizlə, sahibinə yönəldək, bu ərazini əldə edin. Gördüyünüz kimi, dəyərli izləyicilər, dörd bir tərəfdən zaboru alınmışdır. Yəni, artıq bu ərazinin zabora ehtiyacı yoxdur. Hər tərəfi tutulu vəziyyətdədir. Dəyərli izləyicilər, baxın hal-hazırda satılan əraziyə. Gördüyünüz kimi, əziz izləyicilər, torpağa da baxa bilərsiniz. Torpaq xam torpaqdır, peynli yerdir, yəni gübrələnmiş yerdir, tam əkinə yararlıdır. Baxın, dəyərli izləyicilər, bu formada torpaqdır. Eşq olsun Şirxan Sabravatlıya. Eşq olsun Qulu Beyləqanlıya. Var o qardaş, sağ ol qardaş. Təşəkkür edirəm qardaşım, Allah köməyin olsun. Sağ ol, var ol. Salam dəyərli izləyicilər, Kürdəxanından hamını salamlayıram, qucaq dolusu salam göndərirəm və dəyərli izləyicilər, hər kəsdən xahiş edirəm, mənim YouTube kanalıma abunə olun, like verin, videolar önə çıxsın, biz də belə videoları daha geniş çəkək, sizlər üçün paylaşaq. Sağ olun dəyərli izləyicilər.